Bu ilki imtihanların nəticəsinə görə tələbə adı qazanılan arasında sizin də adınız var. Qodlar Yurdu Universitetinə daxil olmuşsunuz. Bildiyimiz kimi siz şəhid ailəsisiniz. İndiyə qədər orta ixtisas təhsili alsanız da ali təhsil almamışsınız. Yəni, ali təhsil almaq zərurəti nədən yarandı? Eləcə də bu şəraitdə, yəni bu il, yəni bütün şəhidlərimizin ili çıxmayı, bu illər ərzində çox gərginlikdə olmuşsunuz. Yəqin ki, hazırlaşmağa da vaxtınız olmayıb. Bu zərurət nədən doğdu ki, yəni mütləq qarşınıza qoydunuz ki, mən tələbə olmalıyam, mən ali təhsil almalıyam. Çox sağ ol. İlk öncə tələbə adı qazanan bütün abituriyentləri təbrik edirəm. Bu tələbəlik illərində uğurlar arzulayıram. Düzdür, həqiqətən mənim üçün çox çətin oldu. Yoldaşımın hələ ili çıxmayıb. Amma ki, bu zərurət nədən yarandı deyirsiniz? Zərurət ondan yarandı ki, yoldaşımın arzularıdır. Bir-bir istəklərini, arzularını həyata keçirirəm və bunun üçün özümdə güc tapıram, motivasiya tapıram. Çünki yoldaşım sağlığında üçün məni həmişə vadar eləyirdi ki, oxu, necə deyim, təcrübə yığ, gələcək üçün, ali təhsil almaq üçün, övladlar üçün. Mən də çalışıram ki, artıq onu görmədi, özü şəxsən görmədi, amma ki, şükürlər olsun ki, arzusunu, onun arzularından birini həyata keçirdim. Yəni, bu yolda Allah mənə güc versin və ömrümün çatdığı qədər, ömrümün yetdiyi qədər yoldaşımın arzularını həyata keçirməyə çalışacağım. Bu mənim, yəni, artıq həyatda addımlayacağım, qarşıma qoyduğum məqsəd odur ki, yoldaşımın arzularını həyata keçirdim. Yəqin ki, topladığınız ballara görə yazdığınız ixtisaslar olub. Bəli. Yəni, ən çox arzuladığınız ixtisas hansı idi? Yəni, birinci dövlət institutları idi. Yəni, arzu edərdiniz. Yəni, belə bir arzunuz varmı ki, hansısa bir, yəni, odlar yurdunuz digər universitetə düşəsiniz? Yəni, belə bir arzunuz var idi mi? Belə bir arzum, əslində mən hüquqşünaslığı istəyərdim. Amma ki, yenə də bu ixtisasım, yəni məni qane elədi. Çox şükürlər olsun ki, inşallah ki, gələcəkdə bu universiteti bitirəndən sonra magistratura təhsil almaq da fikrim var, Allah qismət eləsə. Yəni, çox şükür ki, yəni ali təhsil almaq üçün bu, necə deyim, şərəfə nail oldum ki, bu Odlar Yurdu Universitetinə qəbul oldum. Mənim üçün böyük bir uğurdur, yəni, çünki ən azından yoldaşımın istəyi olub bu. İndi çətin olmalıdır ki, yəni uşaqlarınız da məktəblidir, özünüz də tələbə. Çətin olsa da belə, düzdür, çox çətin olacaq. Çox, necə deyim, biraz müəyyən qədər olacaq da çətinliklər, amma ki, çətinliklər artıq məni qorxutmur. Çünki həyatda çox çətinlikləri mən yaşamışam. Valideyn itkisi, yoldaş itkisi, yəni ondan böyük çətinlik məncə yoxdur. Çətinliklər artıq mənim sınağımdır deyirəm və həyatda davam edirəm. Əziz xanım, həm də siz sosial şəbəkə fəalısınız, yəni Facebookda çox fəalısınız. Yəni, qeyd edərəm ki, bugün şəhidləri tanınmaq üzrə müsahibə keçirir. Ən 10 şəhidin adını çəksən, məmuliyyətlə hamı 10 nəfərin içərisində Fariz Həsənovun adını çəkəcək. Bu da sizin bir çox əməyiniz olur. Yəni, daim onu işıqlandırırsınız, onun xatirələrini tez-tez yada salırsınız. Buna görə sizi qınayan, sizə irad tutan elə bir olmuyor və bunu etməkdə əsas məqsədiniz nədir? Yəni, tək öz şəhidinizi tanıtmaq, yoxsa bütün şəhidlərə belə xeyr, münasibətin olmasını istəyir? Necə deyim, sosial şəbəkədə düzdür aktivəm. Yəni, mən inşallah Allah mənə ömür versə, nə qədər ki yaşayıram, həmişə də yoldaşımı yaşatmaq üçün bütün addımları atacam. Yəni, şərəflə, ləyaqətlə və buna görə də kimsə irad tutursa, necə deyim, o onların şəxsi işidir. Çünki mən orada sırf şəhidimi tanıtmaq üçün addımlar atacam. Yəni, mən onu davamlı şəkildə eləyəcəm. Yəni, bu mənim borcumdur, həm həyat yoldaşı kimi, həm də ki, bu mənim vəzifə borcumdur. Mən yoldaşımı yaşatmalıyam, yaşadacam da. Digər qayğılarla bağlı, məsələn, bildiyimiz kimi siz Xırdalanda yaşayırsınız, orada az da olsa şəraitiniz var. Amma indi yol uzun təhsillə bağlı, hər nəsə bir arzunuz, məsələn, şəhərə köçməklə bağlı, şəraitlə bağlı, elə bir... Yəni, düzdür, yol məsafə uzaqdır, çətin olacaq, düzdür, gediş-gəliş mənə çox çətin olacaq. Şəhərə istəyərəm köçmək, amma ki, yəni, mövcud şərait icazə vermədiyindən, yəni alınmadığından, hələ ki, müvəqqəti olaraq, hələ ki, yaşayıram Xırdalanda. İnşallah ki, yəqin ki, Allah bir yol açar.
İnşallah ki, necə deyim, hər şey yoluna düşər sırf yoldaşımın köməyi sayəsində. İlk öncə Allahın, daha sonra yoldaşımın köməyi sayəsində. Çünki mən nə vaxt, nə zaman dara düşsəm, yoldaşımın adını çəkirəm və o dardan qurtarıram, qurtuluram. Yəni, yolumda həmişə yoldaşımın adını çəkəndə yolumda həmişə yaşıl ışıq yanır. Ona görə də inşallah ki, yenə də yoldaşım mənə kömək olacaq. Çünki hər bir işimdə, hər bir uğurumda mən yoldaşıma borcluyam. Yəni, atdığım həyatda ondan sonra o olmadığı vaxtda, sürəcə atdığım hər bir addımın uğurunu yoldaşıma borcluyam. Övladlarınızla bağlı, övladlarınızın təhsilini necə görmək istəyirsiniz? Yəni, onların da daha yaxşı təhsil almağı bəlkə arzunuz var? Qızım ilk öncə onu deyim ki, yoldaşım istədiyi liseyə qəbul olub, Bakı Avropa Liseyinə qəbul olub və ilk sevincim, necə deyim, ürəkdən sevincim o oldu ki, bizim sevincimiz, elə qızımızın adı da sevincdir. Elə ilk sevincimiz yoldaşım istədiyi Avropa Liseyinə qəbul oldu. Çox şükürlər olsun ki, yəni ilk arzularından birini yerinə yetirdim. Yoldaşımın sonra da mənim universitetim. İnşallah növbə oğlumundur. Oğlum da ki, inşallah ki, yoldaşımın istədiyi kimi general olacaq. Hansı sistemdə çalışmasının aslı olmayaraq onun rütbəsi general olmalıdır. Çünki o, atasına layiqli şəkildə şəhid övladı olmalıdır. Yəni, kimsə onun haqqında danışanda, necə deyim, qürurla, fəxrlə danışsınlar ki, bu şəhid Faris Həsənovun oğludur. Yəni, mən ondan fəxr eləyirəm. İndidən mən ondan fəxr eləyirəm. Çünki atasının ləyaqətini, atasının şərəfini, atasının igidliyini, mərdliyini götürüb. Ən əsası da atasının qoxusu onun üzərindədir. Mən övladlarıma, nəinki öz övladlarıma, bütün şəhid övladlarına onu arzulayıram ki, yolları hər zaman açıq olsun, atalarına layiqli şəkildə şərəflə həyatda addımlasınlar. Yəni, bundan sonra heç bir çətinlik görməsinlər inşallah. Necə deyim, atasızlığı hiss eləməsinlər ən əsası. Yəni, o da onların valideynlərinə, analarından asılıdır. Mən bilirəm ki, şəhid xanımlar seçilmişdir və buna əminəm ki, şəhid xanımları öz övladlarını atalarının yoxluğunu hiss elətdirməyəcəklər.